Salyandör kəmisi tanıyaq layihəsinin iştirakçıları da Naxçıvan Muxtar Respublikasına yola salınıb. Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, tur aksiya çərçivəsində məktəblilər Naxçıvanın tarixi, mədəniyyəti ilə yaxından tanış ola biləcəklər. Azərbaycanın qədim mədəniyyət mərkəzlərindən biri olan Naxçıvan Muxtar Respublikasına səfərə gedirik. Bu səfər bizim ölkəmizi tanımağımızda, onun tarixi yerlərini görməyimizdə və onlarla tanış olmamızda böyük əhəmiyyətə malikdir. Biz orada yalnız kitablarda gördüyümüz, televizorlarda eşitdiyimiz abidələrlə, məlumatlarla daha əyani şəkildə tanış olacağıq. Məktəblilərin regionlara səfəri davam edəcək. İdeya İctimai Birliyinin